Böyle. Bu Elşad Miri'nin videoları var, kısa kesilmiş videoları. Ayetlerin işte izah ediyor. Yani peygamberlere, Allah'ın o peygamberlerin mevzuları hakkında danışıyor. Onlar işte izah ediyor. Bu arada bir mesleği verdi kardeş. Vallahi mənə də göndərirlər qardaşlarımız. Mən təəssüf edirəm o qardaşlara ki, nəyə görə göndərirlər, yaxud nəyə görə baxırlar, yaxud nəyə görə şübhəyə düşürlər. Mən təəssüf edirəm o insanlara, təəccüb edirəm yəni. Birincisi, Elşad Miri, vallahi deyirəm qardaşım, Allah'ın kitabını üzündən düzgün oxuya bilməyən adamdır. Allah'ın kitabını üzündən yaxud əzbərdən belə yaxud üzündən oxuyur, düzgün oxuya bilməyən insandır. Allah subhanahu ve taala hikmət sahibidir. Müvəffəq etmir insan, müvəffəq etmir. Nəsib etmir ki, düzgün Quran oxusun yəni. Oxuya bilmir. O, bəzi mollalar necə Quran oxuyur? Yola verir. Nəyəsə xatir oxuyur, pula görə oxuyur, nəyə görə oxuyur. Baxsan da düzgün oxumur. Səhv, süf. Bu, elə bilir ki, ən düzgün oxuyan, ən güclü oxuyan budur. Əslində, vallahi düzgün Quran oxuya bilmir. Yəni. Allahın kitabından danışır. Yəni. Üzündən Quran oxuya bilmir. Ona elə gəlir ki, oxuyur. Haydi, bu bir. İkincisi, ümumiyyətlə, Elşad qabaqlar belə danışmırdı. Məlum məsələdir, düzdür. İndiki bu danışdığı şeylər yoxdur. Görürük. Belə danışmırdı. Bir neçə il bundan qabaq başqa cür danışırdı. Və indi başqa cür danışır. Və günü gündən də başqalar dəyişir. Və sabah da başqa cür danışacaq. Və bunun arxasında böyük maraq dayanır. Lakin sən o marağı, mən o marağı bildiyi bilmədiyi fərq eləmir. Yəvmə, Allah subhanəhu və teala buyurur, yəvmə tublə əs-sərair. O gün sirdə olanlar aşkar olacaq. Onda biləcəyik hamımız. Və Allah subhanəhu və teala cəzalandıracaq onda. Nə qədər ki ölməyib sağdır, fürsət diyarındadır, möhlət diyarındadır, tövbə edib qayıtmalıdır. Əks halda Allah subhanahu ve teala ona əzab verəcək belə olsa. Hər bir halda qabaq belə danışmırdı, indi başqa cür danışır. Və burada böyük maraq var. Və siz də yaşayırsınız, mən də yaşayıram. Və sabah gələcəkdə görəcəksiniz ki, başqa nələr danışır. Özümüz hamımız səbir edək, səbir edirik hamımız. Sən sağ, mən sağ. Görün, nələr danışacaq. Çünki mümkün deyil yəni. Bu marağın arxasında sən bir nöqtədə qalasan, diyanasan. Mümkün deyil bu. Aydındır. Günü gündən gedir. Başqa şeylər işləyəcəksən. Və biz də işləyəcəyik, görəcəyik inşallah hamımız. Bundan əlavə, Elşad Miri Allahın kitabı barəsində danışır. Quran-ı Kerim. Və Etiqad edir ki, Qur'anı, əlimizdə olan Qur'an yoxdur, yalnız mənim başa düşdüyüm kimi başa düşməlisiniz. Qur'an Allah göndərib, mən necə düşünürəm ayələri haqqında, necə izah edirəm, bəyan edirəm, elə də başa düşməlisiniz. Və bu o deməkdir ki, yəni, o sənin əqlin, mənim, kiminsə düşüncəsi başa düşməyi yox, Elşadın başa düşməyi. Bu o deməkdir ki, Elşad neçə il bundan qabaq dünyaya gəlib? Yəni, bir neçə ildir də çıxıb, yəni, çıxıb danışmağa yəni. Çünki qabaq belə danışmırdı. Elşada qədər olan müsəlmanlar ki var, ölüblər, onların hamısı cəhənnəm əhlidir. Çünki bu Elşadın danışdıqlarına xəbərlər var yoxsa yox? Var? Yoxdur. Bundan qabaq da heç kim belə deməyib yəni. Heç kim belə deməyib yəni.
Yəni Allahın kitabıdır. Allah Subhanahu ve Teala bizə ayələr nazil edib. Və elşada ehtiyac var, gərək var. Və elşadı görməyən adamlar var indi. Onlar ölüblər. Milyonlarla müsəlmanlar gedib cəhənnəmə hamısı. Çünki elşadın bu elşadın əqli, düşüncəsi, bəyanından xəbərsizdir yoxsa yox? Xəbərsizdir. Və gələcəkdə o insanlar ki o müsəlmanlar yaşayacaq. Bu insanın bəyanından xəbərsiz olacaq, öləcək, onlar cəhənnəmə gedəcəklər. Yəni buna bunu başa düşmə belə çətindir. Yəni hərdən deyirlər ki, Rəşad qardaş cavab vermək, rədd eləmək. Qardaşım, bəzən cavab vermək ümumiyyətlə olmaz, cavab verməmək özü rədddir. Yəni bu insan danışdıqca bilinir kimdir yəni. Hansı rəddən danışırsan, bu adam deyir ki, Quran mənim başa düşüldüyüm kimi başa düşülməlidir. İcazə vermir, qoymur səni başa düşəsən. Və kimlər ki bunun dediyi kimi, izahı kimi, bəyanı kimi başa düşməyib, hamısını rədd edir. Mənim əqlimdir. Allah burada belə deyir, bax budur. Allah burada belə deyir, burada budur. Qardaşım, ey müsəlman, ey yəni müsəlmanlara xitab edirəm, yəni mən bu sözümü. Ey gözəl qardaşım, gözəl insanlar, gözəl xalqımız. Yəni Allahın kəlamını başa düşmək üçün bu insana ehtiyac yoxdur yəni. Gərək yoxdur yəni. Minlərlə alimlər var, ömürlərini həsr ediblər Allahın kitabına. Dayanmadan 60 il, 70 il, 80 il yaşayıblar bunun üzərində ölüblər. Qur'anı bizə Peyğəmbər sallallahu aleyhi ve sellem səhabələri bəyan edib bizə, əlimizə gəlib çatıb bu bəyan, bu təfsir. İbn Abbas, İbn Məsud, İbn Omar, Ənəs, tələbələr.